Sayıla bilməyəsinləri necə sayaq? Məsələn, su almaq istəyirəm. Bu halda iki versiyamız var. Ya çəki vahidlərlə sayacağıq, qram, litr, kilogram, ton və s. və yaxud da qablarla, stəkan, vedrə, paket və s. kimi. Məsələn, a kilo of rice, 1 kilogram deyir. We need a kilo of rice for dinner. Nahar üçün 1 kilogram düyüyə ehtiyac var. Və yaxud da 2 liters of water, 2 litr su. A piece of cheese, bir parça pendir. Və yaxud da qablarla sayırıq. A bottle of milk, bir butulka süd. A box of chocolates, bir qutu şokolad. A cup of tea, bir fincan çay. Cümlə deyirik. I drink a cup of tea every morning. Mən hər səhər bir fincan çay içirəm. Sayıla bilmək isimlər mövzumuz bitdi. Bizi izləməyi, bəyənməyi unutmayın.